Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Dövlət Təhlükəsizliyi Xidməti tərəfindən xarici xüsusi xidmət orqanlarının Azərbaycan Respublikası əleyhinə yönələn kəşfiyyat pozuculuq fəaliyyətinin qarşısının alınması istiqamətində kompleks araşdırmalar davam etdirilir. Bu barədə Oxu24.com Dövlət Təhlükəsizlik Xidmətinin saytına istinadən xəbər verir. Bildirilib ki, görülən tədbirlər nəticəsində 3-cü ölkə ərazisində məskunlaşaraq Ermənistan xüsusi xidmət orqanlarının tapşırıqlarının icrasını həyata keçirməklə dövlətə xəyanət etməkdə və Azərbaycanda terror təxribat əməllərinin törədilməsini planlaşdırmaqda şübhəli bilinən 1980-cı il təvəllüdlü Əhmədov Rəşad Əhmədoğlunun saxlanaraq Azərbaycan Respublikasında cinayət məsuliyyətinə cəlb edilməsi təmin olunub. Müəyyən edilib ki, Rəşad Əhmədov maddi maraq müqabilində məxfi əməkdaşlığa cəlb olunmaqla adı çəkilən ölkənin xüsusi xidmət orqanlarının Azərbaycan Respublikasının suverenliyi, ərazi toxunulmazlığı, dövlət təhlükəsizliyi və müdafiə qabiliyyəti zərərinə verdiyi tapşırıqları yerinə yetirib. Rəşad Əhmədov ona verilən tapşırıqlar əsasında cəlb etdiyi 1991-ci il təvəllüdlü Əmirov Rövşən, Musa oğlu və digər şəxslərlə birgə ölkəmizdə etnik və dini zəminində düşmənçilik salınmasına və Azərbaycan Respublikasının ərazi bütövlüyünün parçalanmasına açıq çağırışları özündə ehtiva edən video materiallar hazırlayıb. Həmin video materiallar Ermənistan xüsusi xidmət orqanları tərəfindən yaradılmış və onların nəzarəti altında Azərbaycan dilində fəaliyyət göstərən YouTube kanalları və digər sosial şəbəkələrdə paylaşılıb.